Сегодня в Зангилане праздник. Наступил день, которого азербайджанцы ждали 30 долгих лет. 19 июля дан старт первому этапу Великого Возвращения. 10 семей, наконец, переедут на свою родину в село Агалы. 33-й мензилин ацарын бізе вериблер. 5 отахлы евди. Çok güzel, yani ben olmuşam orada. Büyük başa çattığım yerdi. Oranın her bir taşın, her bir garacın hatırlayıram. Demek istedim ki, yani o hissi gələ yaşayasam. Ben onu belə deyə bilmirəm ki, necə bir hissi o. Ata mənə danışıb ki, Zəngilanda mən orada doğulmuşam. Sən baban orada həkim olub. Bizim kəndimiz çok güzel dikilib, çok güzel qurulubdur. Ama biz köynə kənd xəyalında qalmışıq. Yuxularımızda hələ də köylə kəndi görürük. Ama bugün çok güzel bir kəndə qayıdırıq. Sağ olsun cənab prezidentimiz bu sevinci bizə yaşatdı. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onlar danışır, mənim üçün bir yuxudur. Deyirəm, axı, mən oranı görməmişəm, birinci dəfədir görəcəm. Mənim üçün də çox maraqlıdır. Bütün Azərbaycan xalqımızı ürəkdən təbrik edirəm. Məlumdur ki, mühtərəm cənab prezidentin, Ali Baş Komandanın rəhbərliyi ilə müzəffər ordumuz Vəhdət müharibəsində şanlı zəfər qazandı və bu zəfəri bizə bəxş etdiyi şəhidlərimizin ruhu qarşısında baş əyirik. Müzəffər Ali Baş Komandana, onun əskər və zabitlərinə, bizim Allah rəhmət eləsin bütün şəhidlərimizə, Allah qazilərimizə şəfa versin. Bunun nəticəsidir ki, bu günləri belə bayram əhval ruhiyyəsi ilə böyük qayıdışın ilk addımını biz həyata keçiririk. Отметим, что до оккупации на территории умного села располагались 3 населенных пункта. В то время в первом Агалы проживали 40 семей, 154 человека. Во втором Агалы 60 семей, 245 человек. В третьем Агалы 161 семья, 675 человек. В настоящее время общее число семей из этих сел составляет 352, то есть 1504 человека. На первом этапе в Гене Агалы переселяется 41 семья. Семьи, переселяемые на первоначальном этапе, были выбраны среди проживавших в наиболее тяжелых условиях в местах временного размещения, рассчитывались размеры жилплощади, предложенные для переселения. Среди вновь заселившихся жителей всех трех сел Агалы, сейчас здесь созданы условия для комфортного проживания. Концепция умного села Агалы состоит из трех компонентов. Это умное государственное управление, умная инфраструктура и услуги, а также умное хозяйство и бизнес-среда.